Mən kotletli ətli pişirən Mətşin oğluyam hala. Bilirəm heyvanın arası dadlı olur. Deməli sən frezada ət gətirəndə onu göydə tuturam ki, bu yeməlidir yoxsa yox. Necə? Başa düşmədim. Hala ət atırlar göyə. Tuturam da naxadı da pişik kimi yem də mən. Miau. Gəl daliş. Anam, oradan mənə bir dənə alma, bir dənə pisin, bir dənə banan ver də. Hala dostum xəstələnib, dünən getdim ona dəyməyə. Çıxanda bütün meyvələrini fırlatdım. İndi məni şikayət eləyir. Salam Şirin, xoş gəlmisiniz. Salam, salam. Aras kartın var. Hanım, məndə Aras kartı telefonumda tətbiqdədir. Siz interneti açın, mən bir dənə orada əpi vururum, kəşməkləri qazanım. Ay Şirin, keçən dəfə interneti açdım, girdim Qızılcıq Şərbəti serialına baxdım, internetim qutardı. Özdə ki, Aras tətbiqində internetsiz də müştəri kartını qurmaq olur. Doğrudan sonra nə olur? Kampaniyalara, endirimlərə baxmaq olur, vakansiyalara baxmaq, müraciət eləmək olur. Bütün filiallarımızın haqqında məlumatların hamısını oradan görə bilərsən. 2 ay əvvəl nə alış-veriş eləmisən, hamısına baxa bilərsən. Aa, nə bomba. Onda interneti açın, serialın təzə bölümünə baxın. Açın.